Salamun aleykum, axşamınız xeyir olsun. Bayaq da qardaşımız, Kamran qardaşımız qeyd elədi. Bu gecə əslində iki əzəmətli, iki böyük müsibəti yaşayırıq. Həm Əyyam-ı Fatimiyə bu gecədən daxil olur. Peyğəmbərin əziz balası, cigər parəsi, xanım Fatimə Zəhra sallallahu əleyhanın şəhadət gecələri başlayır, Əyyam-ı Fatimiyə deyirlər ona. Və həm də 90-cı il yanvar ayının hadisəsi, 20 yanvar qanlı faciə, Azərbaycan ağır gün, ağır gecə yaşadı, 19-dan 20-sinə keçən gecə Rus ordusu Azərbaycana, Bakıya hücum eləyərək bizim dinc xalqımızı, dinc əhalini, paytaxtın və eləcə də paytaxtda qonaq gəlmiş dinc əhalini amansızcasına, vəhşicəsinə qırdılar. Bugün biz yığışmışıq bütün şəhidlərimizi anmağa. Başda Həzrət Fatimə Zəhra salamullah əleyhə olmaqla şəhidlər anası, şəhid qızı, 10 şəhid anası, şəhidin həyat yoldaşı və özü də şəhid xanım Fatimə Zəhra salamullah əleyhə, həm də bizim Azərbaycanımızdan şəhidləri, cəmi şəhidlərimizi Kərbəla şəhidlərlə həm yad eləməyə yığışmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bizim Azərbaycanımızın Azərbaycan uğrunda, vətən uğrunda, torpaq uğrunda, bayraq uğrunda, namus uğrunda canından keçmiş bütün şəhidlərimizi Kərbəla şəhidləri ilə xanım Zəhra salamullah əleyhə ilə məşhur eləsin inşallah. Bu gecə Fatimə Zəhranın şəhadət gecəsidir. İcazə versəydiniz, bir-iki kəlmə Həzrət Fatimə Zəhra salamullah əleyhədən danışardıq. Həmişə olduğu kimi yenə də bu sözü şablondasa deyəcəyik. Bizim özümüzün sözümüz yoxdur Fatimə Zəhradan nəsə deməyə. Əimmiyyətlərdən, imamlardan, peyğəmbərdən tutmuş ta İmam Zaman ağaya kimi və onların evladlarından xanım Zeynəb-i Kübra və s. və ilaxir Əbəlfəz Labbas, bizim özümüzün sözümüz yoxdur onlar haqqında deməyə, onları vəsf eləməyi, onları tanıtdırmağa. Nə deyəcəksə, nə deyiriksə, bu vaxta kimi nə demişiksə, Allahın kəlamı, Qur'an-ı Kerimdən və yaxud da elə əymi ətharın, peyğəmbərin və imamların öz sözləridir. Fatimə Zəhra salamullah əleyhə haqqında Qur'an-ı Kerimdə nə qədər desən ayə var. Ayəmiz çoxdur. Xüsusi surə də var. Kəvsər surəsi. Peyğəmbər tanıdıb bizə Fatimə Zəhranı. Bugün istəyirəm Həzrət Əleyhissalamın dilindən Fatimə Zəhranı tanıyaq. Əleyhissalam buyurur, bir gün mən bayırdaydım, evimizə, mənzilimizə daxil olanda gördüm ki, fəizər rəsulillah caliz. Gördüm ki, Peyğəmbər, əziz Peyğəmbər, Həzrət Muhammed Mustafa bizə təşrif gətirib, müşərrəf olub bizim evimizə, müzəyyən eləyib, ziynətləndirib bizim evimizi və İmam Həsən, İmam Hüseyn əleyhissalam da əyləşiblər Peyğəmbərin kənarında. وَالْحَسَنُ عَنْ يَمِينِ وَالْحُسَيْنُ عَنْ يَسَارِ Sağında İmam Həsən əyləşib, solunda isə İmam Hüseyn əleyhissalam əyləşib. وَفَاتِمَتُ بَيْنَ يَدَيْ Həzrət Fatimə isə onların önündədir, onların qarşısındadır. Həzrət əleyhissalam buyurur, gördüm ki, Peyğəmbər söhbət eləyir. Və Peyğəmbər İmam Həsənlə İmam Hüseynə buyurur ki, Ya Həsən, Ya Hüseyn, Əntuma kəffətəl mizan, kəffətul mizan. Siz ikiniz, ey Hüseyn, ey Həsən, ey Hüseyn, siz ikiniz, hər biriniz tərəzinin bir gözüsüz. Hər öz tərəzinin bir gözüsüz. Keçmişdə qədimdə tərəzilər olur da belə, indi elektron tərəzilərdir. Ona görə əlimi belə edirəm ki, aydın olsun hansı tərəzidən gedir. Hər ikiniz, hər öz tərəzinin bir gözüsünüz.
Və Fatimətu, Fatimə Zəhranın nə qədər əhəmiyyətli olmasını bildirir bu hədis, bu rəvayət. Və Fatimətu lisanuhu. Tərəzinin bu hissəsinə nə deyirlər? Mən bilmirəm Azərbaycan dilində. Dili deyək də. Çünki hədisdə dili deyir. Və Fatimə, Fatimə sizin ananız o tərəzinin dilidir. Yəni ölçünü göstərən meyyardır. Ölçünü göstərən meyyardır. Bərabərliyi bildirən bir meyyardır Fatimə Zəhra. Və lə yədülül mizən illə bilsəni. Əgər bu tərəzinin bu dili olmasa, bu meyyar olmasa, bu görsədən olmasa, onda Peyğəmbər buyurur ki, onda o tərəzinin gözləri də bir işə yaramayacaq. Yəni Fatimə Zəhra olmasa, ya ey İmam Həsən, İmam Hüseyn, əgər Fatimə olmasa, onda sizin də bir məna daşımayacaq həyatınız. Sizin həyatınıza məna qatan da Fatimə Zəhra salamullah əleyhədir. Həzrət Fatimənin dəyərini bildirir bu hədis. Sonra Peyğəmbər deyir, sözünə davam elədi. Buyurdu ki, Əntuma, siz ikiviz, Həsən, Hüseyin, siz ikiviz əl-imaman, ikiviz də imamsınız. Ümmətin məndən sonra davamçıları sizsiniz, rəhbərləri sizsiniz. Vəli, amma ummikum, sizin anavuz əş-şəfa'a. Sizin anavuz isə şəfaət edəndir. Siz rəhbərsiniz, şəfaətçi kimdir? Ümmətin şəfaətçisi kim olacaq? İnşallah əlimizdən tutan bizim kim olacaq? Fatimə Zəhra salamullah əleyha. Fatimə Zəhra salamullah əleyhanın məqamını bildirən nə qədər desən hədislərimiz var. Mən istəyirəm bir-iki nümunə də qardaşlarımızın əhl-i sünnə alimlərinin hədislərini deyim Fatimə Zəhra haqqında buyuran, onun məqamını bildirən hədislərə işarə edeyim. Əhl-i sünnə mənbəsində Qunduzi Hənəfi, Hənəfi məzhəb olan Qunduzi, Yənabül Məvəddə adında bir kitabı var, bir əsəri var. Qunduzi o əsərində, çox qədim kitabdır özdə, Hənəfi məzhəbdir özdə. O əsərində, o kitabında yazır ki, Peyğəmbərin mübarək dilindən yazır ki, Ləv əlimə Allahə ənnə fil ərd ibadən əkrəm min əliyyin və Fatimə vəl Həsən vəl Hüseyn ləəmərəni ən ubahilə bihim. Əgər Allah bu dörd nəfəri, kimdir bu dörd nəfər? Əli, Fatimə, Həsən, Hüseyn, kimdir bunu? Hənəfi məzhəb olan Qunduzi. Əgər deyir Allah bu dörd nəfəri, Fatimə, Əlini, Fatiməni, Həsəni, Hüseyni daha üstün, daha şərəfli, daha layiqli yaratmış olmasaydı, mənə əmr edərdi ki, onların, yəni bunlardan üstünü, əgər bu dörd nəfərdən üstününü yaratmış olmasaydı, elə ən üstünü ki, bulardı, mənə əmr eləməzdi ki, mübahiliyə bunları apar. Bəs deməli, Allah Taala bu dörd nəfərdən üstününü, şərəflisini, izzətlisini, bunlardan əfzəlini yaratmadığı üçün Peyğəmbər buyurur ki, Allah mənə əmr elədi ki, mübahiləyə, Nəcran məsihiləri ilə mübahiləyə eləməyə bu dörd nəfər apar. Bunların dördünü götür apar. Bəs məlumdur ki, Allah bunlardan üstününü yaratmayıb ki, mənə dedi ki, bu dördü. Bunu kim deyir, yenə deyirəm? Qunduzi. Hənəfi məzhəb Qunduzi. Və əhl-i sünnə alimlərindən olan böyük Quran müfəssiri Seyyid Muhammed Alusi, bəli, Seyyiddir. İki müfəssir alim var ki, əhl-i sünnə alimlərindən ikisi, müfəssirlər ikisi Seyyiddir. Biri həmən bu Alusidir. Ruhul Məani adlında kitabında ki, Quran təfsiridir, Ali İmran surəsinin 42-ci ayəsinin təfsirində bir baxın, görün nə yazır. Adresini də dedim, ünvanı da dedim ki, özünüz də bir baxasınız. Alusi Ruhul Məani kitabında hansı surəni? Ali İmran surəsinin 42-ci ayəsinin təfsirində görün nə yazır. Həmən bu Ali İmran surəsinin 42-ci ayəsi özdə kim üçün nazil olub? Məryəm xanım üçün, Həzrət Məryəm, İsa Peyğəmbərin anası Məryəm. Yəni, orada Fatimə Zəhradan, Əhl-i Beytdən, imamdan ad aparılmır. Ayət birbaşa Həzrət Məryəm haqqındadır, birbaşa. Başqa təfsiri də yoxdur, birbaşa Məryəm xanım haqqındadır. Ayədə nə deyilir? Və idqalətil mələikətü yə Məryəm,
Ey Zəkəriyyə, yadva sal elə ki, mələklər Məryəmə dedilər ki, ey Məryəm, İnnallaha istəfəkə və təhərikə və istəfəkə alə nisəl aləmin. Ey Məryəm, həqiqətən Allah səni seçib, həqiqətən Allah səni paklaşdırıb və öz zamanəndə aləmdəki bütün qadınlarından üstün qərar verib səni. Görün, Alüsü bunun altında nə yazır? Həzrət Məryəmdən idi söhbət. Alüsü yazır ki, özdə Alüsü də, qoy bunu da deyim ki, Şiyənin adı gələndə həmişə öz təəssübünü bildirən bir alimdir. Yəni, bunu açıq-açıq bildirən alimdir. Amma bu ayənin altında yazır ki, Həzrət Məryəm öz zəmanəsinin böyüyü idisə, əzizi idisə, İslam Peyğəmbərinin qızı Həzrəti Zəhra salamullahi aleyhə Səyyidətün Nisaül Aləmin Əl-Mütəxxiri, Əl-Mütəxxirati Vəl-Mütəqəddimat Fatimə Zəhra isə keçmişdə, gələcəkdə qadınların seyyidəsidir, hətta Həzrət Məryəmin özündən də əfsəldir. Buna salavat düşür. Özdə Alüsü orada başlayır bir-bir adlar çəkməyə. Filankəsdən də, filankəsdən də, filankəsdən də hətta Peyğəmbərin xanımlarını bir-bir adlarını çəkir. Filankəsdən, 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 filankəsdən də üstünü qadınlar içində Həzrət Fatimə Zəhradır. Buna Alüsü yazır. Sonda da yazır ki, heç bir qadın Həzrət Zəhra salamullahi aleyhə ilə eyni tərəziyə qoyulası, müqayisə olunası deyil. Aydındır. Gəlin yenə də qayda Həzrət Əli Aleyhisselamın. Həzrət Əli Aleyhisselamın dilindən bəzi şeyləri işitdik. Bəzən biz məsumlar haqqında danışanda, bu bizim səhifimizdir. Məsumlarımız haqqında danışanda ancaq onların müsibətindən, ancaq onların başına gələn faciədən, elə danışılası da budur ha, çünki o qədər bəlalar görüblər ki, bunları da demək lazımdır, vacibdir, şərtdir. Amma ancaq bu hissəsini danışırıq bəzən görürsən. Amma bunların həyatının başqa bir tərəfi də var axı. Məsumlarımızın başqa bir tərəfi də var, həyatının başqa bir səhifəsi də var. Yazırlar ki, tarixdə qeyd olunur ki, Kənə yəxrucanə ilə səhra və yəcmilani təmir və yəxmilani təmir. Əli əleyhissalamla Həzrət Fatimə Zəhra salamullahi aleyhə hərdən ikisi qoşalaşardılar, bir qab xurma götürərdilər, gedərdilər səhralığa. İkisi baş-başa olub gedərdilər səhralığa. Səhraya gedərdilər. Biz deyirik ki, məsələn, gedək bir meşəyə, piknikə, məsələn. Getsək, onu da aparsaq hələ. Dostlarımızla gedirik, ailə uşaq qalır evdə. Səhraya da olsa aparırdı. Bəzən uşaqları da aparırdılar, bəzən aparmırdılar, elə özləri gedirdilər. Baxın, xoş əhval ruhiyyə ancaq elə evin içində olmur. Xoş əhval ruhiyyə elə ancaq pulla, malla, dövlətlə, maşınla, villayla, geyimlə, keçimlə, bunlarla ölçülmür. Burada bizə görsədir ki, səhranın ortasında da əgər istədiyin, ürəyin istədiyi bir insan varsa, ürəyi aça biləcəyin bir insan varsa, ürəyi boşalda biləcəyin bir insan varsa, səhranın ortasında da o gözəl münasibəti yaşamaq olar, o xoş əhval ruhiyyəni yaşamaq olar. Gedirdilər səhraya, otururdular, diyaloq edirdilər ikisi. Bu cütlük, Əli və Fatimə cütlüyü. Söhbət edirdilər, danışırdılar, dərdləşirdilər. Bəzən də evdə söhbət edirdilər. Bəzən uşaqları gətirirdilər, bəzən uşaqları aparırdılar, bəzən tək olurdular. Bu söhbətdə diyaloqlarından birini demək istəyirəm. Hansı diyaloq? O diyaloq ki, Fatimə Zəhra salamullahi aleyhanın ömürlərinin sonu idi artıq. Ömrünün sonunda Fatimə Zəhra salamullahi aleyha yenə də Həzrət Əli aleyhissalamla baş-başa qalıb, İkisi söhbət edirlər. Baxın, diqqətlə qulaqsın. O qədər gözəl burada məqamlar var. İbrət alması məqamlar var. Tək söhbətlərində yox, onların bir-birlərində olan münasibətdə. Baxın, Fatimə Zəhra artıq ömürlərinin sonun yaşayır. Görün, nə deyir Əli Aleyhisselama? Ya Əli, yəbnə əm. Əli can, ay əm oğlu. Ay mənim əm oğlu. Mən sizə burada bir mötəzəçi bir tövsiyədə eləyim. Bir kiçiyiniz kimi.
evdə bir-birinizi çağıranda böyük ehtiramla çağırın. Burada tək elə xanımın kişiyə yox ha, kişinin də xanıma, xanımın da kişiyə bir-birilərinə böyük ehtiramla müraciəti. Bir söz deyim də, hörmət izzət adla başlayır elə. Hörmət izzətin başlanacağı yeri addır. Müraciət qaydasıdır. Baxır necə müraciət edirsən, evdə ailəvə necə müraciət edirsən. Yenə deyirəm, fərq eləmir. İstər xanım kişiyə, istər kişi xanıma. Nə olar? Deyəsən ki, xanımsansa öz həyat yoldaşı var, ağa denən, ağacan. Hacağa, Kərbəlay isə Kərbəlay, Məşədi, qomca denən xalı oğlu, əmi oğlu, bibi oğlu, dayı oğlu. Həmçinində kişi də gərək qadınına, xanımına o cürə müraciət eləsin. Hacı xanım, nə olsun ki, həccə getməyib? Hacı xanım, gözəl müraciət qaydası. Fatimə Zəhra əleyhissalam bizə bunu öyrədirdi. Hətta Fatimə Zəhra salamun əleyhə deyirdi, əbəl ya Yəbnəl Həsən, ey Həsənimin atası. Ey Hüseynimin atası, ey Zeynəbinimin atası, Yəbnəl Həsən. Yoxsa ki, bəzən görürsən ki, üzr istəyirəm, dönə-dönə. Həyatda ən nifrət elədiyim kəlmələrdən biri müraciət qaydasında ə. Az, çox pisdir, həddən artıq pisdir, bu aşağılamaqdır. Olmaz, az bir iskan çay ver. Az bir dənə belə dur, az o televizora xod ver, az filan ilə, bunu belə dur, bu tərəfə dur. Qəti olmaz. Qəti olmaz, dilinizi gözəlliyə adət elətdirin və ən böyük hörmət də bu ilə başlayır. Bir-birinizə ailədə müraciətlə başlayır. Yəbnə əm, ay mənim əmim oğlu, Əlican əmim oğlu, üç şey mənim və bizim həyatımızda, sənlə mənim həyatımda üç şey olmayıb. Bu hədisi mən qabaq bir dəfə sizə demişəm, amma ötəri deyib keçmişəm, çox izah eləməmişəm. Əgər bizim də həyatımızda bunlar olmasa, bu üç şey olmasa, həyatımızda bu üç şey olmasa, heç vaxt ailələrimizdə söz-söhbət olmaz. Fatimə Zəhra deyir ki, həyatımız boyu bu üç şeyi eləməmişəm. Ya Əli, mən bu üç şeyə yol vermədim. Bizim də bugün həyatımızda bu üç şey olmasa, nəinki boşanmaları, Allah ilaq eləsin. Ailənin içində ər-arvət münasibətində üzr istəyirəm, heç vaxt söz-söhbət olmaz. Hansılardır, baxın. Fatimə Zəhra buyurur. Mə əhittəni kəzibə və lə xainə və lə xaləftükə muz əşərtəni. Buyurur, həyatımızda, bu ailəlik dönəmində ondan qabaqda yalan olmayıb, xəyanət olmayıb və qarşı çıxmamışam heç vaxt sənə qarşı. Sənə qarşı müxalifətçilik eləməmişəm. Hər şeylə uyğunlaşmışam. Yola gedənini yola getmişəm. Bu üç şey səninlə mənim həyatım boyu heç vaxt olmayıb. Bir dəfə də olsa sənə həyatda yalan danışmamışam. Olmayıb ki, sənə yalan danışım. Sənə yalan danışmamışam. Heç bir zaman həyatda. Peyğəmbər ki, Məkkəni fəth elədi, Allahın izni ilə 8 il həsrətdən sonra, 8 ildir Peyğəmbər Məkkədən Mədiniyə hicrət eləyəndən sonra ki, 8 il Məkkənin üzünü görmürdü, Məkkəni fəth eləyəndən sonra ki, Allahın izni ilə fəth elədi, Məkkəyə daxil oldu, Allah da Allah Peyğəmbərə bir dua öyrətdi. Deyəcəm sizə, siz də baxın, öyrənin. Bilirsiniz, hamınız bilirsiniz, Qurandadır. Allah İsra surəsinin 80-ci ayəsini Peyğəmbərə öyrətdi, nazil oldu. Nə dedi? Qul və qul və de cinəni, ey Peyğəmbər, nə desin? Və qur Rəbbi ətxilni mudxələ sidq və əxricni muxraca sidq və cəlli min lədunkə sultanən nəsirə. De cinəni, ey Rəbbim, məni hər bir işimin icrasında, nə iş görməyə başlayıramsa, onun icrasında haqq və doğruluğa daxil elə ginən. Haqq və doğruluqla daxil elə o işə və haqq və doğruluqla da çıxart məni o işdən. Və öz tərəfindən mənə kömək elə və mənə öz işlərimdə kömək eləyən bir hökmranlıq ver. Hər zaman bu duanı oxuyun. Hansı işə başlamaq istəyirsən, Bismillah deyə İsra surəsinin 80-ci ayəsini oxu ginən. Yəni, ilahi, elə-elə ginən ki, hansı işə başlamaq istəsəm, sadiqan olsun.
istər alverdə, istər ailə həyatı qurmaqda, evlilik dönəmdə, istər hər hansı işə girəndə, hansısa posta keçəndə, vəzifəyə keçəndə və yaxud o vəzifədən kənarlaşdırılanda sədaqətli olaq, sədaqətli olaq. Yalan bizi biçarə eləyib. Yalan inanın ki, bizi məhv eləyib. Bəzən görürsən, adamın gözünün içinə baxır, bilirsən, yalan deyir. O, bir söz var, deyir, gözün içinə kimi yalan deyir. Görürsən, yalan deyir, bilirsən, yalan deyir. O yalan deyir, utanmır. Sən utanlığından başını salmışsan aşağı. Onun yalanından utanıb başını salmışsan aşağı. Qardaş, həkim yalan danışır. Əlbəttə, hamısını demirəm, ha. Həkim yalan danışır, müdür yalan danışır, fəhlə yalan danışır, media ki, da başdan əyağa yalanı alıb gedib ağuşuna. Yalanlar, yalan, yalan, yalan. Hara gedirik biz bu yalanlarla? Hara gedirik yalanlarla? Yalanlarla nə eləmək olar, nə eləyə biləcəyik bu yalanlarla? Əlican, həyatım boyu yalan demədim, bu bir. Həyatımızda bunları tətbiq eləyə ya. Bu bir, iki, xəyanət eləmədim Əlican. Xəyanət də deyəndə elə ancaq bizim nəzərimizdə, üzr istəyirəm, ər-arvad münasibətləri, ailə daxili xəyanətdən getmir ha söhbət. Bu da var onun içində, amma ancaq bu deyir xəyanət. İşvə xəyanət, qardaşva xəyanət, qonşuva xəyanət, möminə xəyanət. Say nə qədər istəsən, xəyanət sözünün dairəsi çox genişdir. Ailə zəmininin olan xəyanətdən ancaq budur. Tək budur, biz xəyanət deyən ki, ancaq ailə zəminində olan xəyanəti düşünürük. İmam Sadiq ə.səlamın gözəl bir sözü var, buyurur, birini tanımaq istəyirsənsə, birinə dəyər vermək istəyirsənsə, birini qiymətləndirmək istəyirsənsə, لا تنظروا إلى طول ركوعهم ولا إلى طول سجودهم. Nə onun namazına baxma. Nə olsun, Ağa Kərimdən gözəl bir sözü var, hərdən özünü misal çəkir. Ki, Ağa Kərimdir da, gəlir oturur, neçə ildir görürsən ki, namaz qılır, cərgədə sənlə bərabərdir, namaz qıldı, getdi, amma bilmirsən axı onun içində nə var, nə yox. İmam Sadiq deyir, birinə qiymət dəyər vermək istəyirsənsə, onun nə namazına baxma, namazının o səcdələrinin uzunluğuna, nə də rukularının uzunluğuna, nə orucuna baxma, baxma bunun ibadətinə. Gözdən pərdə asmaq üçün çox adam çox iş görür. Bəs hansı əməlinə baxıb qiymət verək, dəyər verək, buyurur iki əmələ həmişə baxın. Birinə qiymət vermək istəsə, bu iki əmələ diqqət elə. Bir, ilə sidqil hədis, doğru danışan olsun və ədail əmanə, əmanətə də xəyanət eləyən olmasın. Bu sözümə, indi dediyim xəyanət sözünə sübut olaraq bir tarixi danışım ki, hamımızda tarixi bilirsiniz. İmam Hüseyn əleyhissalamı Kufəyə çağırırdılar, məktublar yazıldı da, nə qədər məktub yazıldı ki, gəl. İmam Hüseyn neynədi? İlk atdığı addım nə oldu? Müslim ibn Əqli göndərdi Kufəyə. Müslim ibn Əqli kim idi? Öz əmsi oğlu. Yəni, öz əmsi oğlunu səfir olaraq göndərdi Kufəyə. Ki, neynə? Ged orada neynə? Ged orada səs topla, bəli. Ged orada cəmiyyəti yığbaşıva, səs topla, pul yığ, silah alın və hər şey hazır olanda mənə deyin gəlim. Və özü də hazırlıq görürdü. Müslim ibn Əqil gedir, bütün səhnə dəyişmiş olur artıq. O kufəlilər ki, məktublar yazmışlar ki, gəl, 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 birdən-birə hər şey dəyişir. Hamı Müslim ibn Əqilin yanından çəkilir. Artıq Müslim ibn Əqili xəta gözlü, təhlükə gözləyirdi. Onu tutan kimi öldürəcəkdilər. Müslim ibn Əqil neynir? Hani ibn Urvənin evinə çəkilir və orada öz təbliğatı ilə məşğul olur. Hani ibn Urvənin evində gizli şəkildə insanlarla söhbət eləyir, kimlər ki, ürəyi hələ imamlandı, söhbət eləyir və bu işlər üçün hazırlıqlıq görür. Günlərin bir günündə Müslim ibn Əqlin ən yaxın silahdaşı, sirdaşı olan Müslim ibn Əvsəcə Kufə məscidində oturmuşdub deyir, Müslim ibn Əvsəcə danışır. Kimdir Müslim ibn Əvsəcə? Müslim ibn Əqlin, silahdaşı, sirdaşı, yarı, ənsarı, dostu. Oturmuşdum deyir, Kufə məscidində gördüm, bir nəfər yad ellidir deyir, tanımadım, daxil oldu məscidə. Nə bilirsən, məscidə çox adam gəlir, gedir, bilmirsən kim kimdir. Daxil oldu məscidə, gördüm, ilahi, bu nə gözəl namaz qılır. Dedim, axı, İmam Sadiq dedi, namaza baxma.
Nə qədər gözəl qiraət yerində, xuzu, xuşu, bəlkə də o öz dilimizdə deyirik, bizdə bomba atsa xəbər olmaz. Bəlkə də qıraqda bir səs-küy olsa ondan xəbər olmaz. O dərəcədə gözəl namaz qılır. Rukuya gedir, qalxmır bu adam. Səcdəyə gedir, qalxmır bu adam, aşıq oldum deyir buna. Müslümin o səcə deyir. Aşıq oldum deyir bunun namazına. Vuruldum bunun namazına. Namazın yavaş-yavaş yaxınlaşıram buna deyir ki, gözləyirəm bu namazın bitirsin, bir salam eləyin buna. Təbərrük alın bundan. Namazın bitirdi, assalamu aleykum və rəhmətullah. Dedim, qardaş, dayanay bir sən kimsən, nəçisən? Çox gözəl bir mümin üzü alaraq, təbəssüm, şirin dil. Dedi, yadam, eşitmişəm Müslim ibn Əqil buradadır, gəlmişəm ona qoşulmağa. Bir miqdar da pul gətirmişəm özümdən ki, o pulu verim kömək üçün silah-sursat almağa. Özüm də adımı yazım onun qoşununa. Mənə kömək elə, əgər yerin bilirsənsə mənə ona çatdır. Dedim, nə gözəl. Yetirdi, axtardığım yar idi, yetirdi pərvərdigər. Bunu da götürdüm, gəldim Hani ibn Urvənin evinə və Müslim ibn Əqil ilə bunu görüşdürdüm. Müslim ibn Əqil də peyğəmbər deyir, imam deyir ki, qeyb elmi olsun falan. Müslim ibn Əqil də bunun adını yazdı, pulu aldı, hesabı yazdı, götürdü, hər bir şey gözəl. Dayı, bu insan Müslim ibn Əqilin yanından çəkilmir, səhər aslan kimi gəlir. Hər gün gəlir Müslim ibn Əqilin yanına, kim gəlir, kim gedir, bir-bir qeydiyyat aparır. Müslimin yanına kimlər gəlir? Məşədi Zöhra, Məşədi Bəhruz, Fətullah əmi, Elnur, filankəs. Qardaş bir-bir qeydiyyatını aparır. Özün də elə gözəl mömin sifətində günlərin bir günü İbn Ziyad Hanini çağırtdırır. Hani İbn Urvəni, ev sahibini çağırtdırır. Gəl saraya. Hani gedir ki, heç ağıllarına da gəlməz ki, bu işdən xəbərdar olan olar. Hani gedir, nə olub, nə məsələdir? Deyir ki, Müslim ibn Əqlin eşitdim yerin bilirsən, demir evindədir. Dedi, yox, mən hardan bilim Müslim ibn Əqil hardadır. Burada yalan olar. İnsanın canını qoruyur da, özdə helə bir insanın. İmamın səfiri də axı. Dedi, yox, mən bilmirəm o hardadır. Dedi, yox, bəs eşitmişəm sənin evindədir. Dedim, mənim evimdə nə gəzir o? Axtarış apara bilərsiniz. Gedin, baxın, görün evimdədir, yoxsa yox. İbn Ziyad işarə eləyir. Həmən o, dırnaqarası qardaşı çağırırlar. İçəri, bu adamın da adı Məqəl olur, Məqəl. İçəri girən kimi Hani ibn Ürvə özünü itirir. Bu insan gecə gündüz bizim dizimizin dibində özünü mömin kimi aparır. Yanımızdan əl çəkmir, şirin dili tökür, səni belə istəyirəm, imama canım qurban filan. Bu, indi mənə şəhadət verəcək ki, bəli, Müslim bunlar mənim evimdədir, yenə də inanmağa gəlmir. Məqəl deyir, bəli, Müslim ibn Əqil, Hani ibn Ürvənin evindədir, yanına filankəs siyahını çıxardır. Hani ibn Ürvəni də şəhid eləyirlər, Müslim ibn Əqli də şəhid eləyirlər, bir anda həbs eləyirlər. Bunların hamısı nədən irəli gəldi? Bir xəyanətdən. Ona görə də heç bir zaman nə yalan danışmayın, nə də xəyanət eləməyin, xəyanətdən uzaq olun. Bunları Həzrət Fatimə Zəhra salamullahi aleyha bizə öyrədir, ha? Deyir, əli həyatda üç şeydən uzaq oldum. Bir, yalan demədim. İki, xəyanət eləmədim. Üç, buna da deyirəm, yavaş-yavaş söhbəti yığışdıraq. Və üç, vələ xaləftükə muz aşərtəni. Həyatım boyu sənə qarşı gəlmədim. Sənin imkanın olmayanda da sənin yanında oldum, qarşı çıxmadım. Sənin imkanın olanda da sənə qarşı çıxmadım, sənin yanında oldum. Uşaqları, körpə uşaqları yanıma qoydun, cəngə, müharibəyə getdin, yenə bir söz demədim, sənə qarşı çıxmadım. Yanımda da oldun, sənə qarşı çıxmadım. Həyatım boyu bircə dəfə də olsa sənə qarşı çıxmadım. Həzrət Fatimə Zəhra bunları deyəndə, Əli əleyhissalamın gözlərində yaş həlqələnir, gözləri yaşarır. Özünü zorla saxlayır Fatimə Zəhranın ömrünün axırıdır. Dedi, ya Fatimə, ya bintə Rəsulullah, ey Peyğəmbərin, Allahın elçisinin, Peyğəmbərinin qızı. Müraciətə bax yenə, yenə müraciətə baxın. Ey Allahın Peyğəmbərinin qızı, məazəllah. Allah uza eləsin, Allaha pəna, sən hara Fatimə can, yalan hara?
Sən hara ey Fatimə, xəyanət hara, sən hara imamətə qarşı çıxmaq hara. Sən mənə görə bu gün yorğan döşəkdəsən. Mənə yox, imamı, zamanəvin imamını qorumaq üçün bu günlərim yorğan döşəkdəsən. Fatimə, istəyirsən deyim sən kimsən? Hə? Fatimə Zəhranı əleyhissalam istəyir tərif eləsin. Həzrət əleyhissalam istəyir ki, Fatimə Zəhranı bizə tanıtdırsın. Deyim sən kimsən? 5 xüsusiyyət sayır. 5 xüsusiyyət sayır, amma vaxt artıq xeylaq gedib, mən istəmirəm qardaşların da haqqına gireyim. Mən sizə boşlu inşallah ki, Həzrət əleyhissalam Fatimə Zəhranı bizə necə tanıtdırır. Onu mən sizə boşlu. İnşallah. Qabaqda hələ əyyam var, hansısa bir gündə, ya cümələrdə, ya gələn 3 gündə inşallah fevral ayının 8-i, 9-u, 10-u bizim yenə məclislərimiz olacaq. Fatimə Zəhra salamun aleyha ilə bağlı axşam namazlarından sonra fevralın 8-i, 9-u, 10-u bizim yenə məclislərimiz olacaq. Ya da onda inşallah sizə deyərəm Allahın köməyi ilə.